Bugün Qazaxın Azərbaycana geri qaytarılacaq 4 kəndin ərazisində sərhədin demarkasiyası ilə bağlı işlərə başlanılacaq. Unikal xəbər verir ki, bu barədə Ermənistan Daxili İşlər Nazirliyi məlumat yayıb. Baganisvos Kebar hissəsində bugün sərhədin demarkasiyası ilə bağlı işlərin aparılması planlaşdırılır deyə qeyd olunub. Bildirilib ki, ətraf ərazidə aparılan minalardan təmizləmə işlərinin təmin edilməsi və vətəndaşların yaxınlıqdakı minalanmış ərazilərə daxil olmasının qarşısının alınması məqsədi ilə Baganisvos Kebar avtomobil yolu bağlanıb. Bugün Ermənistan-Azərbaycan təmas xəttində hər hansı dəyişiklik nəzərdə tutulmadığını vurğulayırıq. Sərhədin demarkasiyası başa çatdıqdan sonra sərhəd xəttinin mühafizəsi Ermənistanın sərhəd qoşunlarına təhvil veriləcək.